bugünkü qanun layihəsinin ümumiyyətlə sabah da parlament iclasında qəbul olması nəzərdə tutulub, əsasən turizm sektorunun inkişafına yönəlib. Siz də bir turizm sahəsinin iştirakçısı mı? Qanuna gözləntiləriniz nədir? Bu sahənin pandemiyadan çıxmasının imkan yarada biləcəyimi? Turizm haqqında bir bildiyimiz kimi qanun 99-cu ildə ilk qəbul olunmuşdu və bu bizim müasir tələbatlara, müasir çağırışlara tam şəkildə cavab verə bilmir. 2016-cı ildə hətta ixtisaslaşmış turizmlə bağlı strateji yol xəritəmiz də hazırlandı və bu çağırışlardan irəli gələrək bu qanunda bir dəyişiklik nəzərdə tutulurdu və bu qanunda da gördüyümüz kimi əsasən investisiya mühitinin yaradılması, turizm sektorunda kreditlərin, maliyyə imkanlarının əlçatan olması, rəqabət mühitinin yaxşılaşdırılması, xidmət keyfiyyətinin artırılması ilə bağlı bir sıra maddələr yer tapır ki, yəni bu da müasir günün tələbidir. Düşünürəm ki, biz əgər prioritet olaraq turizmin inkişafından danışırıqsa və bunu gələcək bir özümüzə xətt olaraq düşünürüksə və bu çağırışların mütləq ehtiyac var idi və eyni zamanda əsas bir məqam da hələ səhv etmirəmsə 2018-ci ildə bir də müzakirə olmuşdu. Turizm reyestri haqqında bir qanun da qəbul olundu. Turizm reyestri bu özündə nəyi əsasən diqqətdə tutur ki, bildiyimiz kimi bizdə liberallaşma kifayət qədər lisenziya məsələləri falan aradan götürüldü. Lakin turizm reyestrinin olması bazarı müəyyən qədər tənzimləyir. Rəqabət mühitinin sağlam olmasına da şərait yaradır və nəzərdə tutulur ki, burada daha çox turizm subyektləri burada mütləq qeydiyyatdan keçməlidirlər. Yəni, onların bir reytingi formalaşmalıdır bu reyestrdə və lazım məlumatları dəyişdikcə orada yeniləməlidirlər. Bildiyimiz kimi, bu aralarda təbii ki, təəssüflər olsun ki, negativ təcrübələr də yaşanmışdır və turizm agentlikləri olsun, turizm şirkətlərinlə və yaxud otellərlə bağlı burada mütləq artıq gələcək fəaliyyətlərdə turizm paketlərinin, zərflərinin satılmasında sığortalanmanı da nəzərdə tutur ki, bu da müəyyən qədər risk faktorlarını aradan qaldırır. Düzdür, mən burada cərimə məsələləri də var ki, burada reyestrdən keçməyənlər və yaxud da müəyyən otellərdə ulduzlaşma məsələləri olmayan otellərin hansısa bir ulduz kateqoriyasını iddialı olaraq çalışması artıq qanundan kənar sayılaraq burada cərimə tətbiqi də nəzərdə tutulubdur. Amma istənilən halda hər bir şey standarta gətirilməsi üçün. Yəni, burada mən düşünürəm ki, əsasən hədəf, məqsəd, cərimə təbii ki, deyil. Yəni, burada bazarın daha çox standartlaşması, xidmətin keyfiyyətindən bağlı olan məsələlər gündəmdədir. Milli Məclisin üzvü Rüfət Qulevin bir açıqlaması var idi. İstəyərdim o açıqlamadan bəzi nüansları diqqətinizə çatdıraq. Çünki xüsusilə də hotellər və restoranların fəaliyyətinə dairdir. Qeyd olunur ki, biz 20 ildən çoxdur ki, bazar iqtisadiyyatı yolunu seçmişik və bu yolu seçən ölkədə kafelərin, hotellərin qiymətlərinə qarışmaq necə doğru olar? Amma hesab eləyirəm ki, onların menyularında qiymətləri yazılmalıdır. Kafe, restoranların, hotellərin rəsmi formada menyuları, qiymətləri olmalıdır. Onlar da bir şəbəkədə olmalıdır ki, insanlar seçim eləyə bilsinlər. Rüfət Qulev hesab edir ki, bazar iqtisadiyyatının mövcud olduğu bir ölkədə əslində restoranların, hotellərin işinə bir o qədər də çox qarışmaq olmaz. Çünki müəyyən bir qanun da tətbiq olunursa, deməli, bütün bu proseslər də tənzimlənir. Bəs sizin fikrinizcə, bu proseslər necə yoluna qoyulmalıdır? Yəni, həm məsələn, doğru düzgün menyuların təqdimatı, digər tərəfdən isə həmin restoran və hotel sahiblərinə də azadlığın verilməsi. Burada əsas məsələ təbii ki, biz bazar iqtisadiyyatından danışırıqsa, hər hansı bir biznes subyektinin qiymət siyasətinə qarışmağı doğru deyil. Ümumiyyətlə, hər hansı bir qurumun qarışmağı. Lakin burada biznes etikasından söhbət gedir. Yəni, menyu varsa mütləq, tutaq ki, orada qeyd edildiyi kimi, orada mütləq açıq şəkildə və şəffaf şəkildə qiymətlər olmalıdır. Mən düşünürəm ki, bu bəzən biz də işidirik ki, hansısa regionda, hansısa restoranlarda tutaq ki, orada qiymətlər göstərilməyib. Təbii ki, bu yol verilməzdir və bu daha çox biznes etikasından irəli gəlir. Biznes qarşı tərəfə, ümumiyyətlə, daha uzun müddətli biznesdə partnyorlara və qarşı tərəfə, müştəriyə də açıq olmalıdır, səmimi olmalıdır. Burada hər iki tərəf rahat özünü hiss eləməlidir ki, sövdələşmə normal olsun. Lakin orada hər hansı bir qiymət gizli saxlanılır, sonradan hər hansı bir xoşagəlməz hallar yaşanırsa,
bu biznes etikası problemidir. Mən düşünürəm ki, bu məsələ də yeri gəlmişən turizm haqqında qanunda nəzərdə tutulub ki, burada biznes subyektlərinin etik məsələlərlə bağlı da tənzimləmələr və bu daha çox xidmət keyfiyyətinlə bağlı tənzimləmədən söhbət gedir ki, buna da mən düşünürəm ehtiyac var. Əgər belə bir hallar varsa, bu aşkar olunmalıdır və bununla bağlı da müəyyən ölçülər götürülməlidir. Çünki istənilən halda müştəri, turist aldana bilməz. Çünki biz bunların təkrar bizə dönüşünü arzu edirik ki, bu daha uzun müddətli biz həmin qonaqlar, istər daxili, istər xarici turistlər, biz onları qonaqlaya bilək və biznes normal şəkildə inkişaf etsin. Daha çox elə turistlərin başına gətirilir bu hadisələr, fərqli menyular verilir və yaxud da onlara ümumiyyətlə menyu təqdim olunmur və şifahi şəkildə deyilir. Bu zaman isə nəticə kifayət qədər yüksək olur və nəticədə isə onlar bir də Azərbaycana gəlmirlər, çünki qiymətlər baha gəlir onlara, digər Gürcüstana və başqa ölkələrə üz tuturlar. Bəli, düşünürəm ki, rəqabət mühiti, sağlam rəqabət mühiti burada mütləqdir. Seçim imkanlarının çox olması mütləqdir. Çünki əgər turistlər üçün, istər yerli, istər xarici tez-tez eşidirik ki, məsələn, qiymətlər bahadır. Qiymətlərin əsas baha və yaxud da bizim üçün, deyək ki, baha hesab etdiyimiz nöqtələrdən əsas səbəbidir ki, seçimlər, alternativlər çox məhduddur. Yəni, biz yan-yana olan bir neçə restoranlar və yaxud bir neçə otellərə, regiona səfər etdiyimizdə təklif ala biliriksə, burada biz kifayət qədər özümüz üçün qiymətə və keyfiyyətə uyğun seçimlər edə bilərik. Elə turizmlə bağlı qanunda bu sahədə, bu biznesdə rəqabətin formalaşdırmasında müəyyən müddəalar var. Amma burada eyni zamanda turizm şirkətləri də, bayaq dediyim kimi, bu sahənin iştirakçıları da öz məsuliyyətlərini dərk eləməlidir. Baxın, elə xidmətlərdən söz düşmüşən, qiymətlərdən söz düşmüşən, elə istəyirici sizin fikrinizi öyrənək. Turizm haqqında qanun layihəsi qəbul olundu və turizm şirkətləri bu qanundan gələn, irəli gələn məsələləri həll edə biləcəklərmi? Onlar hazırdılarmı pandemiyadan sonraki bu turizm şərtlərinə, tələblərinə? Əslində, bu qanunun tələbləri keyfiyyət dəyişikliyini diktə eləyir. Yəni, biz artıq fərqli bir mərhəliyə, artıq bugünkü günə qədər olduğumuz, işlədiyimiz fərqlərdə müəyyən qədər keyfiyyət dəyişikliyinə keçməyə məcburuq. Çünki dünyada da rəqabətli bir turizm, belə deyək də, bazarı var və dünyada olan 217 turizm destinasiyasından bir də Azərbaycandır tutaq ki, və biz də dünya turistlərinin kifayət qədər rahat seçim elədikləri halda, yəni bu qədər alternativlərin olduğu halda Azərbaycanla dünya turizm bazarına iddialıdırsa, mütləq bu dəyişikliklərdən keçirilməlidir və həm istər xidmətin keyfiyyəti, istər ümumiyyətlə turizm subyektlərinin, obyektlərinin keyfiyyətləri, standartları keyfiyyətlər standarta cavab verməlidir və bu da müəyyən qədər standartlaşmalıdır. İstər xidmət, istər obyektin özünün fəaliyyəti. Sığorta məsələsi də burada dediyimiz o bəzi neqativ halların mütləq qarşısını alacaq. İstənilən halda reyestrdə qeydiyyatı olmuş turizm subyekti də qarşılıqlı məsuliyyət daşıyacaq ki, öz fəaliyyətində reytingini pozmasın. Necə ki, bugün buna bənzər biznes modelləri var və qarşı tərəfdə bir reyting varsa, qiymətləndirmə mexanizmi varsa da, biznes subyekti də özünü orada reytingini və reputasiyasını düşünərək daha doğru addımlar atmağa çalışır. Cəhun bəy, elə Milli Məclisdə reyestr məsələsi geniş şəkildə müzakirə olundu. Burada tələblərdən biri də bələdçilərin uçota alınmasıdır və onlara sertifikatların verilməsi məsələsidir. Bu məsələyə Vüqar Bayramov da toxunub, Milli Məclisin üzvü, gəlin həmin hissəni dinləyək, daha sonra elə bu istiqamətdə danışacaq. Eyni maddənin 10.3-cü maddəsində burada bələdçilərin reyestrə könüllü və ya məcburi şəkildə məlumatların daxil edilməsi öz əksini tapmayıb və düşünürəm ki, bunun da dəqiqləşdirilməsinə ehtiyac var ki, bələdçilər reyestrdə məcburi yoxsa könüllü olaraq qeydiyyatdan keçəcəklər. 13-cü maddədə turizm reyestri ilə bağlı maddədə ictimai yaşa məsələləri ilə bağlı məlumatların reyestrə daxil edilməsi nəzərdə tutulmayıb. Amma turizmin dövrəsi hesablanan zaman ən vacib sektorlardan biri ictimai yaşa məsələlərdir və həm də bu turizmin keyfiyyətinə təsir göstərən xüsusi sektordur və düşünəm ki, turizm reyestri ilə bağlı maddədə bunun nəzərə alınması daha məqsəd uyğun olardı. Və
Bəli, Vüqar bəy bir sıra problemləri ifadə elədi və bələdçilərin reyestr məsələsinə xüsusilə toxundu ki, bənddə qeyd olunmayıb ki, yəni qanunda qeyd olunmayıb ki, bu əslində könüllüdür, yoxsa məcburidir. Onlara xüsusi sertifikatların verilməsi məsələsi də gündəmdədir. Bu zaman bütün bu proseslər necə tənzimlənəcək, yeni narazılıqlara yol açmayacaq ki? Mən bildiyim qədərlə bu bələdçilər assosiasiyası var, Dövlət Turizm Agentliyinin sertifikatlaşdırdığı bələdçilər var və bu çox vacib məsələdir. Çünki düşünün ki, yəni son illərdə biz bunu şahid olmuşuq ki, hər hansı bir xarici dilən bilən bir əməkdaş bələdçiliklə məşğul olur və bu Azərbaycan tarixini o dərinliklərlə bilmir. Doğru və qeyri-dəqiq məlumatlar turistlərə ötürürsə, burada bir yanlışlıq var. Deməli, biz burada bir risk var ki, biz öz həqiqi, faktiki faktlarımızı doğru şəkildə qarşı tərəfə ötürə bilmirik. Ona görə də bu təşəbbüs çox doğrudur ki, bələdçilərin özləri də sertifikatlaşır və gələcəkdə də mən düşünürəm ki, digər turizm obyektləri və subyektləri kimi onların da həm sertifikatlaşıb, həm də reyestrdən keçmələri məsələsi olacaqdır. Ceyhun bəy, yeni qanun büdcəyə turizmdən əlavə vəsaitlərin daxil olması, turizm şirkətləri və eyni zamanda sizin işinizin daha rahat qurulması üçün bir imkanlar yaradacaq. Bəs bizim üçün, yəni istehlakçı üçün, qarşıdan yeni gəlir. Hansı turizm sifarişlərimizi siz qəbul edə biləcəksiniz? Hansı təklifləriniz var, xüsusilə də qiymətlərdə və xidmətlərdə? Qiymətlərlə düzdür, tez-tez sual verilir, xüsusən yeni il ərəfəsində, bayram günlərində qiymətlərin artması müşahidə olunur. Mən düşünürəm ki, bu təbiidir. Yeni il ərəfəsi, xüsusən keçən ilə müqayisədə artıq müəyyən sərbəstliklər var, artıq tədbirlərin keçirilməsində müəyyən məhdud sayda da olsa icazələr verilir. Bütün bu məhdudiyyətlər və real şərtləri nəzərə alaraq və nəzərə alaraq bu qiymətlər formalaşır, belə deyək ki. Amma nəzərə alaq ki, qiymətlər bir də, iki dəfə, üç dəfə artır. Yəni, əslində, normalda bu şəkildə tənzimlənməlidir, yoxsa fərqli olmalıdır? Biz biraz öncə deyik ki, qiymətlərə ümumiyyətlə dövlət tənzimləməsi, müdaxiləsi mümkün deyil. Bunu bazar müəyyən edir və o turizm biznes subyekti də bazardan çıxış edərək belə bir qiymət formalaşdırır. Burada əsas məsələ ondan ibarətdir ki, 2019-cu ildə xaricə 5 milyondan çox Azərbaycan vətəndaşı səfər eləmişdi ümumi olaraq və deməli 3 milyon üzərində xarici vətəndaş Azərbaycana gəlmişdi. Təsəvvür edin ki, 2020-ci il və 2021-ci ildə məhdudiyyətləri və xarici səfərin daha baha olması, əlavə xərclər, analiz və s. xərclər var, eyni zamanda təyyarə biletləri, qarşı tərəfdəki qiymət artımını nəzərə alsaq, həmin o 5 milyon üzəri bizim vətəndaşın xarici gedənlərin bəzi hissələri daxili bazara yönəlibdir. Bu, avtomatik olaraq eyni zamanda tələbatı artırdığı üçün qiymətlər belə formalaşır əslində. Bu, amma məcburi baş verən bir hadisədir. Yəni, belə deyək, yenidən sərhədlər açılacaq. Əgər daxildə xidmət arz olunan səviyyədə olmasa, yenə də əhali xaricə üst tutacaq. Məsələ həm də keyfiyyətin artırılması, qonaq evlərinin yeni az ulduzlu, 2-3 ulduzlu otellərin də tikilməsidir. Bəli, həm odur, eyni zamanda investisiyanın təşviqidir və yeni yerləşmə yerlərinin açılmasıdır. Böyük alternativ imkanlarının açılmasıdır. Bəli, Vüqar müəllim də çıxışında qeyd edir ki, ictimai yaşayış müəssisələri, məsələn, restoranlar olsun, yanında xidmət göstərən digər müəssisələr olsun, bunlar da çox vacibdir. Və gedilən yerdə tez-tez suallar verilir ki, məsələn, bir yerə getdik, siz dediyiniz kimi, məsələn, menyu yox idi, qiymətlər çox bahaydır, bir çay içdik, bu qədər ödədik, arz olunmaz qədər çox məbləğlər. Deməli, bu qanunla əsas rəqabət, sağlam rəqabət mühiti və alternativ daha çox bazara biznes subyektlərinin daxil olmasına şərait və stimul yaradılmasına. Və bu qanun yeni bir sağlam rəqabət mühitini yaradacaqmı? Yəni, mən belə başa düşürəm ki, bu qanun daha çox turizm şirkətləri qazanacaq. Nəyə ki, müştərilər, biz müştərilərin qiymət baxımından, xidmətin keyfiyyəti baxımından mənafeyimizə nə dərəcə xidmət edəcək? Bax, bunu bilmək istəyərik. Bu qanun ümumiyyətlə turizm subyektlərini daha məsuliyyətli eləyəcək ilk növbədə və təkcə ona görə yox ki, burada cərmələr nəzərdə tutulubdur. Eyni zamanda onlar o rəqabət, sağlam rəqabət mühitində müəyyən qədər yarışma olacaqdır. Yəni, reyting məsələləri var burada və həm rəqabət, həm investisiyanın cəlbi ilə bağlı müəyyən maliyyə mənbələrinə çıxışla bağlı müəyyən müddəalar var. Yarışma qiymətləri indirəcəkmi? Bir gündə və yaxud da bir ildə hər şey qısa müddət dəyişəcək, amma istiqamət onadır, trend onadır ki,
bəli, biz növbəti illərdə müsbət addımları müşahidə edə biləcəyik.